Deməli belə. BMW fondu alqı-satqı yoxlanışını eləyirik. Maşın yaponkadır. Original solduruldu. Arxa təkər dönəndi və avtomobil 2012-ci ildir. Yürüyüş məsafəsi də 120 min kilometr. Probeg original, sastayanisini yoxladıq. Bütün ümumi vəziyyəti mühərrikdir, transmissiyasıdır, yəni korobkadır, motordur, peredokdur, bütün hər bir şey, kraska işinə qədər hər bir şey yoxladıq. Avtomobildə olan problemlərin hamısını avtomobil sahibinə bildirdik. Alan şəxsə də bildirdik. İnşallah ki, razılaşdılar. Maşın qalacaq burada. Başlayacaq təmirləməyə. Təmir proseduru da bizdə necədir? Avtomobildə olan bütün problemləri avtomobil sahibinə video şəklində göndəririk. Bütün ehtiyat hissələri bizdən olur və sonda yazılı formada rəsmi peçatımızla, möhürümüzlə bir yerdə qoyduğumuz bütün detallara, boltuna tutmuş qaykasına qədər avtomobilə hər hansı bir detal qoysaq, hamısına zəmanət veririk. Belə, müştərilərimiz üçün xeyirli uğurlu olsun. Detallı məlumat üçün zəhmət olmasa profilimizdəki nömrəmizə əlaqə saxlayın, zəng eləyin, köməklik eləyin. Sağ olun, var olun.